Hüseyin Hacı Agıl oğlu Məlikov. Hal hazırda ifasını təqdim edir, biz de böyük şövqlə dinləyirik onu. Buyursun. Həm vardır əldə canımız Biz muğamal təhlik Həm vardır əldə canımız Tarısıyız, neysiz, kemansız Olmuyor aramımız Siz sual Ariflər Hasandır şad olunur Hal ilə hal əhlinin Görcək olur bayramımız Ay dadı bin Soruşsun seyyidim Zülfü tərk etmiş bizim Kansız kesilen yanımız Ama Zülfü tərk etmiş bizim Can Ali müəllim kimi ustadla kesilen yanımız Biz senin hüsnün görenden Hazı tək məstaneyik O zamandan birləşib bir Gündüzə yaşamaz ay dadı
olsun.